20 yanvara gedən yol əslində 20-ci əsrin əvvəllərindən başlayır. Çünki həmin dövrdə də Bakı şəhərini qan içində boğdular. 30 minə yaxın şəhər sakini qətlə yetirildi. Tarixçilər qeyd edir ki, məhz bu sifariş yeni imperiyanı quranlar tərəfindən verilmişdi. 1920-ci ilin aprelin 29-undan sonra başlayan repressiyalar, kütləvi deportasiyalar 80-ci illərin ikinci yarısından etibarən daha geniş vüsət aldı. 1988-ci ildən erməni separatizminin təzahürlərinin üzə çıxması çirkin planların tərkib hissəsi idi. Dağlıq Qarabağ Muxtar Vilayətinin Azərbaycanın tərkibindən çıxarılması siyasəti mərhələ-mərhələ həyata keçirilirdi. Hadisələrin xronologiyasına nəzər salsaq görərik ki, 20 yanvar hadisəsinə qədər Sovet rəhbərliyinin imzaladığı qərar və fərmanlarda Azərbaycanın xeyrinə bir dənə də olsun maddə yox idi. Əvvəlcə ermənilər Dağlıq Qarabağı iddialar irəli sürdülər, bunun ardınca 1988-ci ilin iyunun 15-də Ermənistan SSR Ali Soveti Dağlıq Qarabağ Muxtar Vilayətinin Ermənistana birləşdirilməsi haqqında qərar qəbul etdi. Bundan sonra İttifaq rəhbərliyinin Azərbaycan xalqına qarşı xəyanətləri davam etdi. 1988-1989-cu illərdə Azərbaycanlıların tarixi etnik torpaqlarından, indiki Ermənistan ərazisindən növbəti deportasiyası nəticəsində 250 min Azərbaycanlı qaçqın düşdü. Qanlı əsaslarla oradan cəmaat çıxarmışlar. Niyə deyirəm qanlı əsaslarla? O çıxarma ərəfəsində Azərbaycanlıların 200-300 nəfərini orada qətlə yetirmişlər. Xeyli insanlarımız əlil oldular. Yollarda döyüldülər, ayaqları sındırıldı. Xəstəxanada yatan insanların danışırlar ki, hamısına işkəncələr verildi. Onların orqanları çıxarılıbdı, satılıbdı. 1989-cu il dekabrın 1-də Ermənistan SSR ilə Dağlıq Qarabağ Muxtar Vilayətinin birləşdirilməsi haqqında qərarın qəbulu nəticəsində 1989-cu ilin noyabrında səbir kəsası dolmuş Azərbaycan xalqı Bakının mərkəzi meydanında mitinglərə başladı. Yanvarın 17-sində Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin binası qarşısında böyük miting başlandı və 3 gün davam etdi. Yanvarın 18-də Bakıda və Azərbaycanın digər rayonlarında keçirilən izdihamlı mitinglərdə ümumi tətilin başladığı elan edildi. Bu müddət ərzində Moskvadan gələn emisarlarsa Azərbaycana qarşı daha məkirli ssenarilər hazırlamağa davam edirdilər. Onlardan biri də Respublika ərazisində, Bakıda, Sumqayıtda, digər rayon və şəhərlərdə erməni təxribatçılarının hazırlanması idi. Yüz minlərlə insan Azərbaycanın hansı bölgələri olmasına asılı olmayaraq Bakıya gəlir və bu meydanda həm Azərbaycan hakimiyyətindən qarşı, həm də mərkəzi hakimiyyətə qarşı öz etirazını bildirirlər. Əslində, bu hadisələr Azərbaycanda milli demokratik hərəkata təkan vermişdi. Və əfsuslar olsun ki, o dövrdə Azərbaycanda rəhbərliyidə olan insanlar bu xalqın etirazına dəstək verməmiş və xalqın mərkəzi hakimiyyət qarşısında müdafiə etməmişdir. 20 yanvar hadisəsi ilə bütün dünyaya nümayiş etdirdik ki, xalqımız öz haqlarının qorunması, azadlıqlarının təmin olunması üçün nəinki meydanlara çıxmağa, hətta bu hədəflər üçün həyatından belə keçməyə hazırdır. Həmin gün küçələrə axışan insanlar göstərdilər ki, onların qətiyyəti böyük imperiyanın tankından da güclüdür. Azərbaycan xalqının 33 il bundan qabaq başladığı həmin azadlıq mübarizəsi, həm də 2020-ci il 2-ci Qarabağ müharibəsində 44 gün ərzində Qarabağın azad olunmasını təmin etdi. Bugün biz həmin qəhrəmanların xalq mübarizəsi, xalq idealları üçün başlamış olduqları yolu davam etdiririk. Pərvin Muradzadə, Samuray Əlizadə, ATV Xəbər.